Salam hökum əziz kanal izləyicilərimiz və kanalımızın yeni qonaqları. Xırdalan şəhərində Kristal Apşeron 2-də yerləşən bir otaqlı mənzil çıxıb satışa. Mənzil ipoteka yolu ilə satılır, uzun müddətli ipoteka ilə. Bura binanın həyətidir. Yaşayış kompleksinin içində yerləşir mənzil Kristal Apşeron 2-də. Mənzilin daxili otaqlarını göstərəcəm, qiymətini deyəcəm və mənzilin ümumi görünüşünü görəsiniz. Hal-hazırda mənzilin içərisinə daxil oluram. Daxil olan kimi dəhlizdir. Solda isə qonaq otağı yerləşir. Mənzildə görülən, videoda görülən nə əşyalar varsa hamısı mənzilin içərisinə qalacaq. Bura bir otaqlı otağıdır daha doğrusu. Qonaq otağıdır. Ümumi kvadratı 41 kvadratdır. 41 kvadratdır, tam təmirli vəziyyətdədir. Döşəməsi də parketdir, parlaq parketdən ibarətdir. Bu dolabdır. Gördüyünüz bura bu yer açılır, taxt olur. 9 palini taxt olur. Transformer deyirlər, o taxta səhv eləmirəmsə. Bura isə sanitar qoşağıdır. Sanitar qoşağı bir yerdədir, tam təmirli vəziyyətdədir. Mənzil ipoteka yolu satılır. Uzun müddətli ipotekada 13 il krediti var. Burası mətbəxtdir. Həmçinin mətbəxtdə nə görürsünüzsə, bütün əşyalar hər bir şey qalır evin içində. Aylıq ödənişi alqı-satqıdan sonra təxminən 430 manata. 430 manata. Bu isə kombidir, qaz sayğacıdır. Mənzil düz Xırdalan prospektinə baxın, yəni düz yolun qırağında yerləşir bina. Gördüyünüz kimi. 14 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. İlkin ödəniş isə tam alqı-satqı xərcləri daxil olmaqla ev sahibi qarşılır hamısını. 26 min manatdır. Yəni son qiymətdir. Həmçinin onu da vurğulamaq istəyirəm, evin içində nə görürsünüzsə, hər bir şey qalacaq evin içində. 430 manat təxminən aylıq olacaq, 13 ildə krediti var. Videomuzu axıra qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanalımıza abunə olmanızı, videonun altına şərhləri yazmanızı gözləyəcəm. Sağ olun.